Abşeronda 5 il əvvəl qətildə öyrətmədə təqsirləndirilən və uzun illər axtarışda olan Samir Kazımova hökm oxunub. Bu barədə hökm Bakı Arz İnanətlər Məhkəməsinin hakimi Novruz Kərimovun sədirlə keçirilən prosesdə elan edilib. Hökmə əsasən təqsirləndirilən şəxs 17 il müddətinə azadlıqdan məhrum edilib. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 66.3-cü maddəsinin tələblərinə əsasən Kazımov Samir Elmaroğlu'na təyin edilmiş cəzasının cəzaları qismən toplamaqla ona qəti olaraq 17 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin olunsun. Kazımov Samir Elmaroğlu'na təyin olunmuş cəzanın çəkilməsinə əvvəli 12 may 2022-ci tarixdən hesablansın. Kazımov Samir Elmaroğlu cəzasının ciddi rejimli cəza çəkmə müəssisəsində çəksin. Kazımov Samir Elmaroğlu barəsində qəti imkan tədbiri qismində seçilmiş həbs hökm qanunu qüvvəyə minənək dəyişdirilməsin. Qeyd edək ki, 30 mart 2017-ci il tarixdə Abşeron rayonu Xırdalan şəhəri ərazisində Valeh Nəcəhovun qabaqçadan əlbir olan bir qrup şəxs tərəfindən baş nahiyəsinə odlu silahdan açılan atəşlə qəsdən öldürülməsi faktı ilə bağlı Baş Prokurorluğun İstintaq İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə başlanaraq istintaqa aparılan cinayət üzrə axtarışda olan şəxslərdən biri tutularaq istintaqa cəlb edilib. Belə ki, qeyd edilən cinayət əməlinin törədilməsində iştirak etmiş qrup üzvləri İran İslam Respublikası vətəndaşı Bəşir Qəhrəmani, İlham Həsənov, Rəşad Qurbanov, Xəyal Paşayev, Kənan Həsənov, Bilal Bayramov, Allahverdi Rusbeykar və Məhəmməd Əhmədova cinayət məcəlləsinin müvafiq maddələri ilə ittiham elan edilib. Həmin təqsirləndirilən şəxslər barəsində cinayət işi mayın 24-də 2019-cu il tarixdə məhkəməyə göndərilməklə barələrində ittiham hökmü çıxarılıb. Cinayət əməlinin törədilməsində təqsirli bilinən Azərbaycan vətəndaşı Samir Kazımov və İran vətəndaşı Həsən Rəhbəri Qaradağlı Cinayət Məcəlləsinin 120.2.1, yəni qabaqçadan əlbir olan bir qrup şəxs tərəfindən adam öldürmə, 120.2.4, yəni xüsusi amansızlıqla qəsdən adam öldürmə, 221.2.1, yəni bir qrup şəxs tərəfindən və ya təkrarən xuliqanlıq törədildikdə və digər müvafiq maddələri ilə təqsirləndirilən şəxs qisminə cəlb edilsələr də istintaqdan qaçıb gizləndiklərindən mayın 1-2017-ci il tarixdə barələrində həbs qətimkan tədbiri seçilməklə axtarış elan edilib. Prokurorluq və polis əməkdaşları tərəfindən həyata keçirilən istintaq əməliyyat tədbirləri nəticəsində axtarışda olan təqsirləndirilən şəxs Samir Kazımov mayın 12-ci 2022-ci il tarixdə tutulub, mayın 18-ci 2022-ci il tarixdə ona Cinayət Məcəlləsinin 120.2.1, 120.2.4, 221.2.1 və digər maddələr ilə ittiham elan edilib. Orxan Rasifoğlu, Məhkəmə Xəbərləri.